Dostlar, sizin axşamınız xeyir olsun. Mən sizə sevgilərimi və saygılarımı və bütün Azərbaycan xalqına sevgilərimi və saygılarımı buradan göndərirəm. Mən özüm güneyliyəm, amma istərdim günləri bu toplumda mən də münasibətimi görsədim. Və o ürəyimdə olan sözlərimi mən də burada xalqıma imkanına qədər yetirəm. Mübariz Əzimli bəy burada o qanunlarda oxuyanda o qanunların birində dedi ki, müharibə zamanında ola bilər ki, bir dənə prezidentin mesela prezident olmağı tarixin uzaldılar. Ben buna xatir bir dənə bir İlham Əliyevə bir peyğəmbərdən göndərmək istəyirəm. Cənab İlham prezidentimiz, Amerika indi bir günləri dünyanın ən süper gücü, birinci dünya savaşında Habelə ikinci dünya savaşında, habelə ikinci, üçüncü soğuk savaşda heç zaman orada qanunları dəyişmədilər. Və nəzər oldu bir günləri Azərbaycanda 16-17 il bir dənə hakimiyyət bunu özünə bahanə bir hesab qərar verib. Belə bir dənə bir təhlükəli bir işə əl vurmaq istəyirlər ki, demokrasiya kamran zid bir şeydir. Biz bunu Amerika'da gördük ve Amerikalılar, yani Amerikalıların başları bizden boştu mu? Ve orada niye bu kanunları değişmediler? Ve onlar demokrasini korudular. Ama indi bir günleri Azerbaycan'da hiçbir şey yok hele bir güne kadar. Azerbaycan'da böyle meseleni çekirler ortaya ve bu tehlikeli bir prosesi ileri sürmek istediler. Bu çok tehlikelidir. Yani bir günleri Azerbaycan'da bir günleri prezidentin vaxtını uzatmaq, yani bu şəraitdə, dəqiqət demiyorlar ki, həmin İranda vilayəti fəqih məsələsidir. Bu, bütün inkişafların qabağını alan bir prosesdir. Dünyada bütün inkişafları, bütün inkişaf qapılarını Azərbaycan xalqına bağlayırlar. Bugünləri biz bunu açıqca deməliyik. Əlbəttə, mən burada bir dənə parantez açım. Əlbəttə, bir bu məsələ deyil. Bunu mən tekrar yenə bir hesab idamə verəcəyim. İnkişaf kapıların bütün Azerbaycan halkına bağlayırlar. Bak, bizi NATO'ya koymayacaklar. Bizi Avrupa Uniyonu'na koymayacaklar. İnkişaf eleyen devletler bizimle düzgün münasibet kurmayacak. Ve bunun ortasında parantezi açmak istedim. Bugünleri Azerbaycan'da kifsimiş siyasetleri, ölmüş siyasetleri, ki komünistlerin siyasetiydi. Komünistlerin siyasetine dünya güldü. İndi də güləcək və gələcəkdə də güləcəklər. Dünyanın indi bu vəziyyətə salanı keçmişdə çox mesela Farska komünistləridir. İndi bu ölü siyasəti Azərbaycanda irəli sürməkdə mən başa düşmürəm. Onu ömür boyu da Azərbaycan xalqına orada dərhəqiqət demək olar ki, yürütmək lazım. Bunlar istilə yürüdələr. Bu bir məsələ. Ondan sonra vətəndaşlar, indi bu İndiki bu prosesi hər halda bunlar bunu yola salıb, hesab bu məsələni orada qalxızdırıblar. Mən belə düşünürəm ki, bu məsələni bunlar hesab qanuna keçirdəcəklər və bu işi də yapacaqlar. İndi biz burada deyək deməyək. Ona görə ki, Azərbaycan xalqı bugünləri köməksizdir içəridə. Onların ekonomi problemləri var, onların ailə problemləri var. Orada bugünləri Azərbaycan hakimiyyətinə müxalif olduğun zaman sənin işin bitdi. Sənə iş verməyəcəklər. Səni bir dərhəqiqət demək olar ki, yaxşı münasibəti orada yerlərə qoymayacaqlar, işin olmayacaq, dərhəqiqət ekonomi sənin katastrofu olacaq. Ona görə burada çox çətin bir vəziyyətdə Azərbaycan hakimiyyəti belə bir dənə bir təhlükəli bir işə əl vurmaq istəyir. Və bir dənə bir başqa bir məsələ. Dostlarım, bilmirəm hansıydı burada, dedi ki, heç biz bu işi Azərbaycanda qalxızdırırıq. Dünyada başqa devletler buna bir münasibət göstərmirlər. Mən Cənab İlham Əliyev səndən soruşuram. Sən gördüyün işlerin dünyadaki inkişaflı devletlerle ne irtibatı var, ne rabitesi var dünyadaki inkişaflar, dünyada o devletler gələsənə deyə bu işi yap, bu işi yap. Yani devletlerin səndən işi yoxdur. Biz gördük Kəlbəcərdə, Laçında və habelə Xocalıda töküldülər gecə ilə ermənilər. Orada 30 min nəfər qətliam elədilər. Kimi, hara millətin səsi çıxdı? Biz millətin səndən işi yoxdur. Sən deyirsən, yəni siz yəni dərhəqiqət dünyada gətirib özünüzü bir yuxarı səviyyədə bir piyasaya qoysunuz. Yox. Mən deyirəm, sizdə kvalitə yoxdur. Kvalitə olmasa sizdə bir kimsə sizi dünyada qarşılamayacaq. Siz lokal yaşayırsınız orada.
Ona göre bu mesele çok tehlikeli bir meseledir. Həddindən artıq təhlükəlidir. Malla Nəsrəddin bir məsəli var. Deyir ki, Malla Nəsrəddin vıran ağacın səsi sonra çıxır. Ona görə indi Azərbaycan xalqı bunu bilməlidir ki, əgər bu iş orada yapılsa, Azərbaycan xalqı və Azərbaycan balaları və uşaqları gələcəkdə hamısı o parlamentdə oturub rəy verənlərə, səs verənlərə lənət oxuyacaq. Ona görə ki, bütün inkişafları, bütün o dünyada o böyük bir devletler ki, eləyə bilər biz onların yaxşı münasibət quraq, onlar bizi heç zaman heç bir yerə qoymayacaqlar. Bütün qapacaları bizə bağlayacaqlar. Dostlarım. Və ondan sonra mən sözümü qurtarmaq belə istəyirəm. İndi dər həqiqət demək ki, bu İlham Əliyev də tək bu işlə məşğuldur orada. Əgər bir dənə düzgün Azərbaycanlı ola, o xalqının, mütləq xalqının özü kimin problemlərin və xalqının mənafəsini özü kimin düşünür. Heç tək o da. İndi bir günlər biz baxaq burada bizim hesab qardaşımız Türkiyəli. Türkiyəlləri. Türkiyədə Türkiyənin başbaxanı Erdoğan gedib Filistinlilərdən gedib Birləşmiş Devletlerin, Birləşmiş Millətlerin hesab parlamentlərində toplanmalarına çıxış edir. Onların haqqından dəfa edir. Bu adamın gözü kördür. Orada qulağının dibində 35 milyon Azərbaycanlını görmür. Baxın lan, bizim təhlükəli yəni bizim problemimiz bir dənə həqiqətən Azərbaycanda deyil. Burada məsələn Türkiyədə bax İrandakı da katastrofdasa onun söhbəti eləməyə gedir. Ona görə və mənim bir dənə də başqa bir sualım var idi. İlham Əliyev, səndən soruşuram. Sən və sənin atan Heydər Əliyev Məkkəyə gedib iqtidar səviyyəsində İslamçılığı gəlib dövlət səviyyəsində Azərbaycanda yayıb, ha belə dünyada yayılmaqda sənin fikrin nə mənədir? Bizi niyə geri çəkilirsiniz? Geri çəkilirsiniz bu dünyada. Bizi niyə tamam inkişafları bizim qapımıza bağlayırsın? Hər kəsinə burada danışsan bəzi o adamlar ki, dünyada siyasətlə hesab uğraşırlar, onlar deyirlər. Ay ki, sizin Azərbaycanda prezidentlik edir, Məkkəyə gəlir, orada hesab Azərbaycanda dövlət səviyyəsində İslamçılığı, nə bilim, fənatikliyi, nə bilim, belə bir şeylər yayar orada. Bunlar bu nə deməkdir? Ondan soruşmaq istəyirəm bundan. Bu həqiqətən də bir dənə təhlükəli bir işdir. Bundan milləti dərhəqiqət demək olar ki, birini o aldatmaq istəyirlər bunlar. Müxtəlif yollarla xalqımızı bizim aldatmaq istəyirlər. Ona görə mən özüm dəhəqiqət demək olar ki, bu işə çox qarşıyam. Bu bir dənə çox təhlükəli bir prosesdir, bunlar qozayıblar bu işi. Və ona görə də mən istərdim ki, Azərbaycan xalqı çox diqqətli olmalıdır. Və parlamentdə oturan Azərbaycanlar diqqət eləməlidir ki, gələcəkdə Azərbaycan xalqı bunlara lənət oxuyacaq. Əgər bunlar buna səs verirlər bu işi orada yaparlar. Və mən sözümü Babək Xorrəndinin bizim rəhbərimiz ilə qutarmaq istəyirəm. Əgər vətəndaşlar, bax, 1000 il bundan qabaq Babək Xorrəndinin yaptığı hükuməti, hakimiyyəti biz Azərbaycanda ondan birini eləyə bilsəydik quraq, bizim indi istiqlalımız da var idi, bizim dünyayla yaxşı münasibətimiz də var idi, inkişaf eləmiş bir məmləkətlərlə, millətlərlə və devlətlərlə bizim münasibətimiz var idi və əgər sinan ki, indi bax, bu günləri, mənim bir yoldaşım var, o dedi, əgər siz, bax, biz Babəkin dilin və onun yolun qəbul eləsəydik, bu inkişaf eləyən dövlətlər, bunlar zibillərin, o yana atan zibilləri biz yıxsəydik, bizim istiqlalımız da var idi, indi 500 il bundan qabaq, biz ki, biz şürə qalmamışdıq, bizim dövlətimiz də bir demokratik dövlətimiz də var idi, mütəəssifanə biz düşmüşük bir dənə yanlış yola və bu yolu da gedirik, indi də ki, görürsən, o yolun da başlısı indi gəlib Azərbaycanda olub da Heydər Əliyev hakimiyyəti və onun da oğlu İlham Əliyev hakimiyyət, bu düşüb qabağa, indi istər-istəməz millətdən düşüb bunun dalıyacaq gedir, indi bizim gələcəyimiz nə ola, onu da məsələn deyə bilmərim. Çox təşəkkür edirəm ki, bu vaxtı mənə verdiniz, sağ olasın.